Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcək. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Tərəzi. Lazımsız telaştan kaçmağa çalışın, tələsik hərəkətlər etməyin və ətrafda nə olursa olsun, sakit olun. Bugün çoxlarını emosiyalar idarə edə bilər, siz isə sağlam düşüncə ilə davam edəcəksiniz və buna görə də uğur qazanacaqsınız. Biznesə ciddi yanaşmanız çoxlarının xoşuna gələcək. Əvvəllər sizinlə iş görməyə dəyər olduğuna şübhə edən insanlar səhv etdiklərini başa düşəcəklər. Pul xərcləməyə tələsməyin. Sövdələşmələr etməzdən və ya onsuz etmək asan olan şeyləri satın almazdan əvvəl iki dəfə düşünün. Əqrəb. Boş yerə vaxt itirmək istəməyəcəksiniz, tez və qətiyyətli davranacaqsınız. Uzun müddət üzərində işlədiyiniz işi uğurla başa çatdıra biləcəksiniz və nəticə məyus etməyəcək. Peşəkar sahədə təşəbbüs göstərməyə dəyər. Ətrafınızdakı insanlar şübhəsiz ki, ideyalarınızı yüksək qiymətləndirəcək, onların həyata keçirilməsində iştirak etmək istəyəcəklər. Bəzi əqrəblər çox güclü müttəfiqlər tapacaqlar. Bugünkü sözləriniz və əməlləriniz çoxlarında silinməz təəssürat yaradacaq. Ola bilsin ki, əvvəllər dost olmayan insanlar sizi daha yaxından tanımaq istəyəcəklər. Oxatan. Mühüm danışıqlar, ictimai çıxışlar, xoş təəssürat yaratmağa ehtiyacınız olan insanlarla görüşlər üçün yaxşı gündür. Liderlik keyfiyyətləriniz bugün xüsusilə parlaq olacaq. Hər hansı bir çətin işi həll etmək üçün həmfikir insanlardan ibarət bir komanda toplamaq və rəhbərlik etmək lazımdırsa, şübhəsiz ki, bunun öhdəsindən gələcəksiniz. Səyahət yaxşı olacaq. Sevdiyiniz müşayiət edərsə, xüsusilə xoş olacaq. Ancaq yola tək çıxan oxatanların da şikayət edəcəkləri heç nə olmayacaq. Oğlaq. Gün şəxsi münasibətlər baxımından xüsusilə əlverişli olacaq. Dostlarla görüş, bir növ ailə hadisəsi, romantik bir görüş üçün uyğundur. Hətta əvvəllər çoxlu fikir ayrılığına səbəb olan mürəkkəb məsələlər də sakit və konstruktiv şəkildə müzakirə oluna bilər. Əvvəllər hər kəsi narahat edən problemləri necə həll edəcəyinizi başa düşəcəksiniz. Gün iş və digər faydalı fəaliyyətlər üçün də münasibdir. Bununla belə uğurun tez və asanlıqla əldə olunması mümkün deyil. Ancaq çətinliklər sizi qorxutmayacaq və geri çəkilməyə məcbur etməyəcək. Dolça. Əgər ağlınızda vacib bir şey varsa, vaxtınızı boş yerə sərf etməyin. Yaxşı olar ki, səhər saatlarında istənilən ciddi işi üzərinizə götürən, eləcə də ciddi məsələləri müzakirə edəsiniz. İnsanlar sizi diqqətlə dinləyəcəklər. Bəzi dolçalar köhnə rəqiblərini inandıra, son rəqiblərini öz tərəflərinə çəkə biləcəklər. Günün ikinci yarısı üçün xüsusi bir şey planlaşdırmamaq daha yaxşıdır. Bu, dincəlmək və bərpa olmaq vaxtıdır. Balıq. Sakitliyinizi saxlamaq asan olmayacaq. Gözlənilmədən çox iş ortaya çıxacaq, yeni vəzifələr yarana və başqalarının köməyinizə ehtiyacı ola bilər. İlk növbədə nə etmək dərhal aydın olmayacaq. Hər şeyi düşünmək və prioritetləşdirmək üçün özünüzə biraz vaxt verin. Gün sizi yaxşı başa düşən və dəstəkləyən insanlarla ünsiyyət üçün əlverişli olacaq. Amma bütün hərəkətlərinizi tənqid etməyi və istənilən məqamda tikanlı ifadələr işlətməyi üstün tutanlardan bugün mümkün qədər uzaq durmalısınız. Bugün belə insanlar uzun müddət əhvalınızı poza bilərlər. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.